İstəyirəm bilsinlər ki, mən doğrudan da bir yerə gedəndə sualları heç öncədən istəmirəm. Bəli, biz də açıq deyək ki, sualların heç birini Rüya xanıma göstərməmişik. Mən istəmirəm. Sadəcə olaraq, əlbəttə ki, onu öz mənim mətbuat işçilərim, direktorlarım yoxlaya bilərlər. Bugün də o direktordan söhbət elədiyimə görə mən heç nə göstərmirəm. Rüya xanım, necə oldu ki, bu böyük dəyişimə qərar verdiniz? Ümumiyyətlə, mən o həkimlə görüşəndə dedim ki, mən bu işə gedirəm. Çünki istəmədiyim və artıq make-up'ımı körləyən, məni narahat edən bir şeylər var. Amma mən bir ildən sonra keçəndə ki, mən o bilirəm əməliyyat prosesini 6 ay, 1 il şişi, dedim deməsinlər ki, bu qız başqa qız olub. Və mən bir çox dostlarımızın şəklini ona göstərdim. Sənət dostlarımızın. Dedim ki, bax, mən belə bu qədər dəyişmək istəmirəm. 10 saatlıq bir əməliyyat keçirmişəm. Sizə deyim, mən heç bir nə tikişim. Mən sırf istədiyim məqamlara toxunmuşam və çox ağır məqamlara toxunmuşam. 4-cü səfər burun. Üzümün quruluşu biraz sual kimindir. Bunu heç kim hissələmirdi, bundan ancaq mən bilirəm. Çənədə yontma apardılar. Gözün üstündəki ət artıq... Mən liner'ı o qədər sevən adam qədim ki, mən liner'ı artıq həsrət qalmışam. Dodağın yarısından, kənarına, öz piyindən, üzü dartmaq, hər şeyə rağmən kimsə indi keçən səfər bir dənə şəkildə yazmışlar ki, aa, dolğusu nə bilmək dedim, hadə, dolğu çox ucuzdur mən etdiyimin yanında. Doğrudan da dolğu heç vaxt etmədim və doğrudan da dolğu yoxdur. Sadəcə gözəl bir əməliyyatdır, öz pillərimdən istifadə olan bir şeylərdir. Və mən buna söz vermişdim ki, 40 yaşında buna gedəcəm. Çünki mən buna 60-da geçsəydim, mənim dərim çox geç sağala bilərdi. İndi niyə adamlar elə deyir? Çünki heç kim əməliyyatının 5-ci günü klip çəkdirmir. Yanvarın 20-si mən Anar Krasavçıqla gedirəm əməliyyata. Yanvarın 21-i mən əməliyyatdə orada çəkiblər mənə. Yanvarın 25-i mən gedirəm, bunu çıxardıram. Yanvarın 30-u mən fotosesiyalarım başlayır artıq. Həyatda baxanda insanlar onu başa düşmür. Efirdə çox şişkinlik, yəni görsənər bilər. Çünki mən həyatda 50 kiloyam. Dünyada 5 nəfər bahalı həkim varsa, onlardan biridir. Bunu etməli idim və düşünürəm ki, düz də eləmişəm. Biz bir ildən sonra hələ görüşərik. Üzümün ləzzətini hələ çıxarda bilməmişəm. Çünki mənim burnum 4-cü səfər idi. Yenə qırdılar, yenə bir şey ora qoydular. Uşaqlar mənə deyirlər, mos çəkdilər. Amma mən çox razıyam. Yaxşı getmişəm. Mən iynədən qorxduğum üçün bir dəfəli əməliyyata girmişəm uşaqlar. Toplam birlikdə 10 saatlıq əməliyyata girdim, çıxdım. Məsələn, o həyatın hər üzünü yaşadığıma görə mən yaraşmaz bütçədən danışmaq. Röya xanım 8 martda bütün özündən böyük sənətçiləri sevindirdi. Zülfiyyə xanım var idi, Brilliant xanım var idi, Aygün xanım Kazımov var idi. Böyüdükcə, həm yaşca böyüdükcədən danışmıram, amma mən həyat səni vurur da, şillə vura-vura səni böyüdür. Bir də ki, mən doğrudan da doğru qızam. Mən bunu artıq deməyə ehtiyac yoxdur. Yəni, özümlə dava eləyən adamam mən. Və mən bunu içimdəki rahatlığı tapmaq üçün eləyirəm. Mən xoşbəxt oluram belə eləyəndə. Və mən düşünmürəm ki, indiki gənclər, yəni bu hörmətsizliyi falan yox. Sadəcə olaraq bir şey, bəlkə onlar qapıldığı şey məndə yoxdur. Mən başa düşürəm ki, mən ölkəm bir starıyam və gözəl işlərə imza atıram. Ay, bənzəməklər, ay, sən təkrar elədin falan. Təkrar bilinin anasıdır və mən o təkrarın ən yaxşısını eləyirəm. O belə mənə artıq qıcıq gəlmir. Kimsə mən qabağımda dura bilməz, mənlə danışa bilməz. Amma o vaxtı bunu mənə deyəndə mən bundan qıcıq olurdum. Demək ki, yaşın, işin, gördüyün həyat anlamı var. Mənim üçün əvvəl 40 yaş çox qoca idi. Mən bilirdim ki, 40 yaşda insanlar artıq geçsin öz. Mən də bu 8 martı sevərək hər kəsi təbrik eləmişəm. Bunu kiməsə göstərmək üçün yox. Həmən gün hamının tədbiri idi. Təsəvvürlə, hamı sevinib. Mən də sevinmişəm. Onlar da sevinib. Balaca bir çiçək
almaya getdisə, mən onları şəxsən təbrik etdimsə, burada nə var? Mənim işçi komandam bildi. Çünki mənim Instagram-ı işlədənlər var. Çiçəklərimi alıb göndərən adamlar var. Sevirəm insanları sevindirməyi də. Bunu da bacarmışamsa nə eləmədə? Nə baş verir səhər xanımaya? Bunu deyir ki, özüm axşam təbrik eləmişəm. Günlük göndərmişəm. Bir uşaqları sevirəm, bir də yaşlı nəsli sevirəm. Bu təzə gələn, bu 95-dən sonra gələn nəsildən hələ ki uyğunlaşa bilmirəm. Bu gələn nəsildən biraz qorxu. Hələ oğlumu nəsilsə də. Onlar o məsələni danışım. Hüseyin Qalqarsı Ayın Kəzovanı paylaşım. Mənim bir günüm yox oldu. Özür, mən bir yeməkdə idim. Hər kəsin burnundan gəldi. Uşaq 3 gün evdən çölə çıxmayıb. Deyir ki, biz nə bilim, biz uşaqlarla belə bir... Ona görə deyirəm, bunların da nəslindən, bunların da gələn nəslindən qopmaq lazım. Sizə nə var bizim səhifə uğranım? Sizə nə var bizim başımıza nə iş gəlir? Sən necə sevinə bilərsən, yəni bir Azərbaycan sənətçisinin başına bilir, səhər anamın başına gəlsən. Yəni bunlar bir sizə necə fikirləşirlər? Bunlar, deməli biz bunlar üçün yox, bunlar ancaq ingilislərə qulaq asır. Özü deyirəm ona ki, sənin Instagramın var, deyir ki, yox, Instagramın da pozublar. Çünki sən başa düşürsən ki, insanlar elə bilir ki, biz səninlə bu haqda bir şey danışırıq. Var, mən ailə üzvlərimlə ömründə ay əməliyyata getdim. Ay mən filan yerə gedirəm və bu gənclik yaşından belə olur. Onlar heç vaxt bilmirlər. Əgər bu çox pis qarşılanmışdısa, o bir uşaqdır, onun yerinə üzr istəyirəm. Görün, neyinirsiniz? Yıxılın orada, düşün, başınızı partladın. Uşağım, sən yaman qarşılanırsan. Otur, ürəyim, otur oradan, bax mənə. Bu lirika oxuduğunuz üçün mü sizin hər sözünüz, hər sevgi ilə bağlı sözləriniz viral olur? Sevgi çox gözəl bir şeydir. Və mən onu qəşəyin də yaşayıram. Yaxşı da yarımcıq qoyub çıxıb gedirəm yəni. Amma bilmirəm. Bu bəlkə oxuduğum əsərlərlə bağlıdır. Bunun bu sualın cavabını heç özüm də tapa bilmirəm. Mən dolu bir qadınam, onu bilirəm. Bütün hissləri çox gözəl yaşaya bilən adamam. Bunu da insanlar hiss eləyir də. Hiss eləyir yəni. Amma bu sevgini də tam yaşayan bir qadın enerjisi görürəm sizdə. Dəli dolu, hər içində. Biraz bu barədə mənə danışın, TikTok oynayaq. Çox. Mən o sevgini də çox gözəl oynayıram, doğrudan da. Ərə gedirəm. Nə vaxt ərə gedəcəksiniz? Bu yay ayına təsadüf edəcək. Özüm özdə təklif eləmişəm ki, eləyəcəksən təklifi və salam. Böyük Ayxanın nə zaman dostu bitirə bilər? Mənim bir dənə dostum var, əziz. 10-15 il bundan qabaq bir dənə söz demişdi. Nəsə səhv olmuşdu. O dedi ki, hər şey yaxşı olacaq, barışacaq. Çünki mən dostumun ən axırıncı səhvi nə qədər dözərəm. Mənim qulağımda söz sırğa oldu. Mən dostumun ən axırıncı səhvinə qədər dözə bilərəm. Bir yerdə sən təmiz hisslərin qəlbimin ya da sevgi bəsləmişsən, mənə dərdi saxlamışsan. Amma mən səni qəmli nəğmə kimi ürəyimdə dinləmişəm, gecə gündüz ağlamışam. 25 ildir səhnədəsiz və nə əcəb adınızdan istifadə etməmişsiniz? Bu il elə bir şey düşünürəm uşaqlar. Bu bilirsiniz belə bir şeydir ki, bunu geri açarsan öz adından olmazsın. Çünki sən istəməyin gəlirəm. Ya da elə bir şey düşünməlisin, bu ancaq qida olmalıdır ki, olmalı bilsin onu. Artıq oğlum üçün vəsait varsa ancaq onun adına onun üçün bir şey ayırıram. Ki gələcəkdə o bir şey bəlkə qurar. Çünki mən özümü qurmuşam. Mən bir sözüm vardı, konfet düzəltdim. Yox, deyə bilərsiniz, YouTube-da olsun. Konfet. Orada gedəndə nə aparacaq mi mən? Heç siz mənə Zara'dan kofta da giyindirə bilməyəcəksiniz. 2 metrlik ağa püküb tullayacaqsınız qırağa yəni. Bir də bir sənətçinin ürəyinin böyüklüyünü biz nədən müəyyənləşdirə bilərik? Sizcə nədə müəyyənləşdirə bilərik? Ona həkim aparmaq lazımdır. Ürəyinin böyüklüyünü? Ona həkim aparmaq lazımdır, bəli. Mən yoxlatdırmışam. Ürəyiniz böyükdür. Bəli, olduğundan, yəni hər kəsdəkindən məndə böyüdür. Genişliyinin, böyüklüyünün öz həmkarlarına, özündən sonra gələn nəsillərə sahiblənmək, ona dəstək olmaqdır. Çünki bir sənətçi... Bu dəstək deyir, mən insanları sevirəm prosta. Mən çox rahat adamam, nə rəqibi? Yox. Kim mənə rəqib olacaq? Yəni, məndən öncəki gələn nəsil bir sənətkarlar var. Onlar da öz işlərini gözəl görürlər. Bir röya dövrü başladı. Baxın, o dövrdə hamı oxşar mahnılar, oxşar mahnılar idi. Yəni, bu da gözəldir də.
Bir rüya make-up deyilen bir şeyi var artık. Ton gözün üstüne gittin. Onu gördüm ben kimden, niye narahat olurum ki bu kız var ya da bu oğlan var, ay Allah ben bir şey olacak diye. İnşallah ki ben önüne kadar o hisleri yaşamayacağım. İnşallah. Çünkü bundan sonra da olmaz daha 42 yaşım var. Bundan sonra ne yaşayacağım ben? Yani bunu ben yaşayabilmem. Son dövlerde hamı bunu düşünür. Özünüz de demiştiniz ki üçüncü ad meselesi ağır ad. Bugüne kadar bak oturmuşam, bir ilişki etmişim ve birine bir söz dedim. Ben ömrü boyu karşı tarafa cevap vermişim ki bu neçe illerde de cevap vermeyeceğim. Ben öz ışığımı özüm istifade etmek istiyorum. Hiçbir genç hakkında hiç bak hiç ne danışmaram. Ben sadece onları sevebilirim. Belki biri səhv danışabilir, hirslenirim, onu da perde arkası həll edirəm. Onu da içine vararam ki, kızım, benden sana ne deyiblər, ne de mesela? Röy oturup bütün gözünü dinleyebilmez axı. Yani benim hayatımda bir Dilarası, Hissi, Səmrası, Nuranı, ne bileyim Elvini, Ayazı, sorum yani maşallah çoxdurlar da indi. Bəli, bəli. Sizi çox istəyirəm yani, indi şunda olmaya bilərsiniz. Siz Vagif Gerazay'dan konserti. Biz de heyecanla gözləyirdik ki Vagif. Ay, mən əməliyyat olmuşam, üzü buz qoyurlar, yaxşı deyilən, daha zaman hər gün yüz dəfə zəmbirir. Deyir ki, bıçı bıçı əməliyyat ol. Hamı şəkil çəkildirəm, nə ata? Mən bu şişlə ara gedim, axı sənə nə evi lazımdır? Deyirəm ki, necə nə evi lazımdır? Həmcə sən qəşəng olacaqsın. Biz bu sözə bir saat gülmüş. Deyirəm ki, başa düşmədim. Deyirəm, olar ki, bir dəfə də mən gözəl olum. Deyirəm, mən öldüm bu 40 ili eybəcər yaşamaqdan. Bu 40-dan sonra gözəl olmaq istəyirəm. Konsert doğrudan atmayan oldu və bunun burada bizim heç bir günahımız yoxdur. Biraz Vagif müəllim stres keçirdi. Bilmirəm, bəlkə çoxdandır bu sferadan uzaqlaşdığına görədir. Amma biz çox istəyərdik ki, o konsert olsun. Çox sağ olun. Bəli.